49 min manata tam təmirli, sağacları qaydasında olan evimiz qəsəbə bina Safxozda Ülvi yolunda məxmərdən sol tərəfdə evimizin zal hissəsindən çəkilişə başladıq. Zaldan otaqlaradır bölgümüz. Burada evimizin mətbəx hissəsidir, pəncərəsi həyətinə baxandır. Burada evimizin bir yataq otağı aboyuna qədər vurulub. Dörd bir tərəfdən qoşadaş kombi xətlər çəkilib. Daxil olarkən evimizin kiçik bir koridor hissəsi var. Buradan da mətbəxə giriş hissəsi, mətbəx nə idi? Sanitar qovşağına giriş hissəsidir. Çox üzr istəyirəm, arada belə çaşqınlıqlar olur. Ön tərəfimiz balkondur. Buranı istəyən cam balkon eləyə bilər. Videonu kəsmədən birbaşa evimizin həyətyanı sahəsinə keçid edirik. İki maşın rahatlıqla daxil ola bilir evimizin həyətyanı sahəsinə. Arxadan da ara məsafəsi var. Gördüyünüz belə bir məhəlləsi var. Qapısöz məhəlləsinə baxandır. Buyurun, əlaqə saxlayın. Real alıcıya real endirim olunacaq. Qiymət 49 min manat.